Yeni İctimai Nəzarətin Tərtər rayon üzrə mən Talih Musayev. Bizim Yeni İctimai Nəzarətə Qarayev Qurban Valihoğlu tərəfindən şikayət ərizəsi daxil olmuşdur. Onunla bağlı gəlmişik. Salam əleyküm. Sizin şikayət ərizəsi ilə bağlı biz bugün buradayıq. Və şikayətinizin nədən ibarət olduğunu sizdən eşidək. Şikayətim odur ki, bir ildir bir tamamdır ki, müharibə qutarıb. Bir ildir bura gəlib yazıb qoyublar. O günlərim 3-4 gün bundan qabaq gəliblər, bana 24 manatlıq şikayət yazıblar. Hamısını da göstərmişəm, heç bir gəlib gedən yoxdur. Sizin... Kənd sovetinə də müraciət eləmişəm. Bahçıya da demişəm, bahçı da kənd sovetinə deyib, o işlə məşğul olur. Bu günlə onunla əlaqət ağlamışam, bir mənlik döyür. Yani burada 5 dənə ailəyə baxır, 3 dənə yetimə. Siz burada nə kimi fəaliyyət göstərirdiniz onunla burada bağlı? Burada ancaq çay verirdim. Cəmaat gəlirdin, gəlirdi, çay verirdim, axşam da olub gedirdim. Rayda. Bildim. Gördüyünüz kimi gəlin buradan çəkin. Demək mərmi gəlib binanın üzərinə düşübdü, üstünə. Partlayış nəticəsində gördüyünüz kimi burada qəlpə izləri də var. Qəlpə izləri var və burada binada çap var. Partlayış nəticəsində olub. Orada da baxın. Buranı da çək. Uçma təhlükəsi var. Hə, bu uçma təhlükəsi var. Yəni, deməyimiz odur ki, mən belə baxıram, buranın yalnız sökülüb təzədən tikilməsi lazımdır. Yəni burada bərpa işindən söhbət gedə bilməz. Bura sökülüb təzədən tikilməlidir. Gördüyünüz kimi üstü də yoxdur. Dünya da zərər dəyibdi. Buyurun. Bəli, qurban şeyin. Bununla bağlı deyirsiniz, hara müraciət eləmisiniz? Kənd sovetinə, bələdiyyəyə, bir dəfə də bahçı ilə görüşmüşəm deyib düzələr. Amma gəlib eləyən yoxdur. Və sizdən ümumiyyətlə Tərtər rayonu üzrə komissiya ayrılmışdı bu dəymiş zərərlərlə bağlı. Komissiya gəlib yazıb, çıxıb gedib. Ondan sonra bir nəfər gəlib deyib ki, yazanlar belə yazıb, sana 24 manatlıq şikayət yazıblar. Aha. Bu gördüyümüz kimi bizim yanımızda yenə də ictimai binadır. Bura yəqin ki, məktəbdir. Bura bizim binadır. Vermişik Kəlbəcər məktəbinə. Aha. Ona görə də çıxmışıq, bax burada denli. Çay verirəm uşaqları dolandırmağa görə. 2-3 dənə şifer qırılmışdı, gəldilər bunların üstünü bərpa elədilər. Gördüyünüz kimi baxın. Burada da qəlpə izləri var. Ancaq binanın üstünü bərpa ediblər. Yan-yana olan bir yerdir, obyektdir. Ona baxmayaraq, bura heç bir tədbir görülməmişdir. Bəli, indi siz kimdən imdad götürməsi, kim sizə yardım eləməlidir bununla bağlı? Prezidentimiz deyib, dəyən zərər hamısı ödənməlidir. Bəli. İndi kimdir? Bir 3 dənə obyektimiz var. Üçünə də getmişəm, mənim adım yoxdur orada. Adınız yoxdur? Adım yoxdur. Amma gəlib yoxluq var. Ağayev Qurban, mən dedim Ağayev Qurban deyiləm, Qarayev Qurban. Qarayev Qurban. Hə, gəliblər, 24 manatlıq şikayət yazdılar, mən də iqtinə eləmişəm ki, mənim obyektim düzəlməlidir. Bugün səhər qış gəlir, dolanışıq yerimiz yox. Bəli. Oldu, Qurban kişi. Yəqin ki, sizin sözünüz Respublika üzrə lazımi qurumlara çatacaq və bununla bağlı tədbir görərlər. Sağ olun, çox sağ olun. Ümidimiz sizə. Oldu.